Astarada qarlı yolda maşın sürüşüb, ata ölüb, oğul yaralanıb. Bu barədə Lenti.az-a Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Lənkəran Regional Qrupunun baş inspektoru polis kapitanı Məhəmməd Rızayev məlumat verib. Dekabrın 5-də saat 9:30 radələrində Astara rayonunun Motlayataq kənd sakini Zakir Lələyev idarə etdiyi Niva markalı avtomobillə Asxanakərən kəndi ərazisində hərəkətdə olarkən qarlı yolda sərt döngədə idarə etməni itirib. Nəticədə avtomobil 25-30 metr dərəyə doğru aşaraq orada ağaca çırpılıb. Sürücü hadisə yerində dünyasını dəyişib, oğlu isə xəsarət alıb və xəstəxanaya çatdırılıb. Faktla bağlı Astara rayon polis şöbəsində araşdırma aparılır.